Qarabağ və Şərqi Zəngəzurda müasir dayanıqlı cəmiyyət konsepsiyasının təşviqi layihəsi çərçivəsində dayanıqlı icmanın təşviqinə dair konsepsiya sənədinin təqdimat mərasimi keçirilib. Tədbirdə dayanıqlı və davamlı icmanın təşviqinə dair konsepsiya sənədinin hazırlandığı sənədin böyük qayıdışa dair birinci dövlət proqramının icrasına töhfə verəcəyi bildirilib. Vurğulanıb ki, keçmiş məcburi köçkünlərin dayanıqlı məskunlaşmasının təmin edilməsinə davamlı icmaların qurulması olduqca mühüm əhəmiyyət kəsb edir. Bu baxımdan belə bir konseptual sənədin hazırlanması zəruridir. BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı bu sahədə fəaliyyət göstərən qurumların potensialının gücləndirilməsini dəstəkləməyə hər zaman hazırdır. Sənədin təqdimatından sonra müzakirə aparılıb, səsləndirilən təkliflər əsasında konsepsiya sənədinin təkmilləşdirilərək aidiyyatı üzrə təqdim olunması qərarı alınıb.